Salam. 20 dəqiqə ərzində söhbətimiz maskaların düzgün istifadəsi barədə olacaq. Düzdür, artıq hər kəs maska taxır. Bəziləri xəstəliyə yoluxmamaq və yoluxdurmamaq üçün məsuliyyətlə bunu edir. Bəziləri isə polisdən və ən əsası cərimə olmaqdan çəkindiyi üçün. Müşahidələr onu göstərir ki, planetar xəstəliyin təhlükəli olduğunu düşünüb, maska taxanlar digər tiplərdən daha azdır. O zaman fəlakət hələ də bizimlədir. Məsələ çox ciddidir. Ölkəmizin və millətimizin imicinə zərər gətirəcək dərəcədə ciddidir. Medianın üzərinə də böyük iş düşüb və biz əlimizdən gələni edirik. Dəstəkçimiz, əməkdar jurnalist APA Media qrupunun rəhbəri Vüsalə xanım Mahirqızıdır. Vüsalə xanım, xoş gəlmişsiniz. Xoş gəldim. Vüsalə xanım, bugünkü gün insanların marketdən alacaqları bazarlıq qədər önəmli olan bir məsələ də var, o da maska məsələsidir. Yəni, biz əgər bugün evimizə ət, qənd, kartof, soğan alırıqsa, biz mütləq apteka girib maska da almalıyıq. Amma çox əfsuslar olsun ki, hər hansı bir maska ilə bağlı qanun çıxanda, ümumiyyətlə bu pandemiya dönəmində çıxan pandemiya məcburiyyət qanunlarda, biz ancaq qanunlardan yayınma yolunu daha çox axtarırıq. Mən istəyərdim ki, bu barədə fikirlərinizi bildirəsiniz. Əlbəttə, pandemiyanın gətirdiyi, yəni ümumiyyətlə koronavirus infeksiyasının gətirdiyi bir gerçəkliklər var və bu gerçəkliklərin arasında sosial məsafə ilə yanaşı, şəxsi gigiyena qaydalarına əməl olunması məsələsi çox önəmlidir və bu maska məsələsi məhz o şəxsi gigiyenaya əməl olunmağın ən vacib tərkib hissələrindən biridir və təbii ki, bizim cəmiyyətimizdə bu ötən bir il yarım ərzində ölkəmizdə də, dünyada da biz dəfələrlə açılmaların, qapanmaların belə deyək ki, şahidi olduq. İndi yenə bilirik, sosial şəbəkələrdə bu gedir. Çünki narahat edici tendensiya ondan ibarətdir ki, yenə də biz yoluxma saylarında artımlar hiss eləməyə başlayırıq və bunun səbəbləri var. Səbəblərindən biri odur ki, qapanma prosesi ilə bağlı məhdudiyyətlər aradan götürüləndən sonra təbii ki, insanlar işinə gücünə çıxırlar, havalar yaxşılaşdıqca adamlar, xüsusən şənbə bazar günləri kafelərə, restoranlara, şəhər gəzintilərinə çıxırlar. Əlbəttə ki, burada məsələnin mahiyyətində, yəni bir mənalı olaraq, media olaraq bizim də gördüyümüz iş budur və təbii ki, elə bu veriliş vasitəsi ilə də həmkarlarımıza da olan çağrışımız bundan ibarətdir ki, burada əsas məsələ o deyil ki, hansısa inzibati qərarlar və yaxud da biz hansısa inzibati qərarları gözləməliyik. İnzibati qərarlar, qərarların qəbul olunmasının səbəb və fəlsəfəsi bizim vətəndaşlarımıza aydın olmalıdır. Bu, yalnız o zaman baş verir ki, artıq belə deyək, səhiyyə sistemi böhran vəziyyətində qalır, yataq sayları çatmır və həmin vaxtda təbii ki, müəyyən fasilələr götürmək üçün və o yataq saylarında stabilləşməni təmin olunan səhiyyə sistemini böhrandan çıxartmaq üçün qapanmalar tətbiq olunur. Bəli. Amma qalan bütün hallarda artıq biz anlamalıyıq ki, nə qədər ki bu virusla bağlı sonuncu, yəni indiki vaksinasiyadan, vaksinlərdən getmir söhbət, yəni sonuncu virusu bitirəcək vaksin ki, bu açıq o qədər də real görünmür. Çünki bu virusda yayılır və hazırda dünya tibbinin ortaya qoyduğu nəticələr və sənədlər də bundan ibarətdir ki, çoxlu sayda mutasiyaları var və demək ki, bunun tapılması üçün virusun, yəni son, tamamilə onun məhv edəcək bir aerozolun mu deyə, hər hansı bir dərmanın mu deyə, hər hansı bir vaksinin mi tapılması ilə bağlı təbii ki işlər gedir, amma belə bir nəticə yoxdur və bu nəticənin olmadığı bütün müddət boyunca bu artıq bizim həyat tərzimizdir. Yəni biz necə ki qripin olduğu, sarılıq xəstəliyinin, qızılca xəstəliyinin və s. və ilaxır yolxucu xəstəliklərin olduğu bir dünyada yayırırıq. Necə ki soyuq olanda isti geyinib özümüzü qoruyuruq. O cümlədən də gündəlik həyat tərzimizdə virustan özümüzü qorumalıyıq və bunun əsas yollarından biri sosial məsafənin saxlanılması. Sosial məsafənin saxlanılmasının mümkün olmadığı bütün yerlərdə isə virus təhlükəsinin olduğu hər yerdə isə maskadan istifadə eləməkdir. Amma
İndi sizin də dediyiniz kimi maskadan istifadə məsələsi məcburiyyətə çevriləndə, yəni sırf cərmələrdən ödənilməsi inzibati cəzalandırma mexanizmindən kənarda qalmaq üçün olunanda bunun özünün də bir təhlükəsi var. Burada söhbət nədən gedir? Bəzi insanlar maskanı sterilizə vəziyyətində saxlamadan görürük, yəqin var ətrafınızda, bizim də var. Adamlar ciblərindən maskanı çıxardırlar, heç bir sterilizə edilmədən taxırlar və yaxud da deyək ki, eyni maskanın dəfələrlə, günlərlə taxılması, aylardan taxılması və bütün bunlar artıq növbəti xəstəliklərin gəlib çıxmasına səbəb ola bilər və eyni zamanda insanların immun sistemində problemlər yarada bilər. Ona görə bəli, biz artıq anlamalıyıq ki, spirt, dezinfeksiya spirtləridir, maskalardır, bunlar tamamilə bizim belə deyək də bir vazgeçilməz aksesuarımızdır. Yenə deyirəm. Bəli, evdən çıxanda düşünürəm ki, biz cüzdanımızı necə götürürük bəli, ki, bizə pul bəli, lazım ola bilər, kart lazım ola, şəxsiyyət vəsiqəsi qədər önəmli bir məsələdir. Məsələdir və hətta bəzi dediyim kimi soyuqdursa biz mütləq qalın geyinirik. Heç kim soyuqda yay paltarında çölə çıxmaq istəmir və yaxud da yaydırsa artıq, yəni bu artıq bizim həyatımızın davamlı olaraq yanımızda gəzdirməli olduğumuz bir aksesuardır. Yanımızda gəzdirməli olduğumuz, hər zaman istifadə etməli olduğumuz və bu həyat tərzinə bilirsiniz, bizim cəmiyyətimiz əgər öyrəşməsə və nəzərə almalıyıq ki, koronavirus indi bəzən insanlar, xüsusən gənclərin biz bu sosial şəbəkələrdə bundan bağlı görürük ki, gənclərdə o qədər də keçmir və yaxud da keçir, adamlar bunu çox normal keçirirlər, yüngül keçirirlər. Amma nəzərə alaq, nə qədər dostumuzu, tanışımızı itirdik bu məsələdən və ikinci, nə qədər dostumuz tanışımızda bu xəstəliyi keçirdi, xəstəlikdən sağaldı, amma simptomlar keçmədi, bədəndə müəyyən zədələr qaldı və o zədələrin bir çoxunu nə zamansa keçəcəyi, ümumiyyətlə keçəcəkmi, bu suallar var. Yəni, faktiki olaraq, hər kəs artıq anlayır ki, bu virus insan orqanizminə çox ciddi ziyan vura bilir, xüsusilə zəif hissələri. Ona görə qorunma metodu olmalıdır və bu, hansısa inzibati cəzalara görə olmalıdır. Ümumiyyətlə, mən hesab edirəm ki, hüquqi cəmiyyət, o cəmiyyət ki, o dəyərlərə söykənir. Qorxu yaratmaq üçün, qanunlara hörmət elədiyi üçün əməl olunan cəmiyyətlər, qanunlara qorxduğu üçün əməl olunan cəmiyyətlərdən daha öndə olan cəmiyyətlərdir. Qanuna hörmət eləmək, qaydaya hörmət eləmək lazımdır və bu sadəcə qayda və qanundadır, bu zərurətdir. Bu, həyatımızın tələbidir. Yəni, qapalı məkanda əgər müəyyən bir distansiya yoxdursa, maskadan istifadə olunması mütləqdir, amma hər gün dəyişilməsi. Bəzən hətta imkan varsa, mən düşünürüm, məsələn, mən şəxsən maskadan 2 saatdan artıq eyni maskadan özüm istifadə eləmirəm, övladıma da icazə vermirəm. Məktəbə gedir gün ərzində, tutaq ki, hansı günlər dərsi varsa, onlarda 7-8 saatlik dərs müddətidir və 3-4 maska mütləq onun çantasına qoyulur, steriliz olmuş ki, istifadə olmalıdır. Çünki, və açıq deyək, Azərbaycanda maskaların qiyməti orta statistik əhalinin ala biləcəyi qiymətdədir. Yəni, əvvəllər bizdə var idi ki, maska bəli, bir ara sosial şəbəkələrdə bu böyük bir ajotaj oldu. Apteklərdə yox idi. Artıq Azərbaycanda, yəni Azərbaycan bu pandemiya dövründə sözün həqiqi mənasında pandemiya infrastrukturunu ən yaxşı quran ölkələrdən biri oldu. Bizdə istəyir modul tipli xəstəxanaların qurulması, inqilyasiya cihazlarının gətirilməsi və eyni zamanda maska istehsalı. Ölkə olaraq biz artıq heç bir ölkədən asılı deyilik və maska istehsalı var. Bütün apteklərdə də maskaları tapmaq mümkündür. Təbii ki, dediyim kimi, cəmiyyət bunu artıq həyat tərzinə çevirməlidir. İnsanlar anlamalıdırlar ki, bu olmasa biz yenidən qapanmalara gedəcəyik. Yenidən qapanmaların baş verməsi isə insanlar üçün, hər kəs üçün əlavə bir depressiyadır, iqtisadiyyat üçün ciddi bir zərbədir, ümumiyyətlə, həyatın iflic olması. Amma biz əgər istəyiriksə ki, bu qapanmalar olmasın, biz istəyiriksə ki, hər gün normal şəkildə işimizə, evimizə gedə bilək, normal şəkildə əzizlərimizi itirmədən yaşayaq və yaxud da yəni həyatımızı əvvəlki axarına qaytaraq, burada bir şey anlamaq lazımdır ki, həyata əvvəlki axarına qaytarmaq üçün maska taxmağa ehtiyac var. Hələ olsa bu da zaman alacaq. Təbii. Bundan, hələ bugündən bizim o məsuliyyətsiz insanlarımız bir məsuliyyət anlayıb da addım atmağa başlasalar, bu da hələ bundan sonra bizim bəlkə bir ilimizi alacaq.
Əlbəttə, yəni amma bilirsiniz Elnarə xanım, insanlar nə vaxtsa biz bunu başlamalıyıq dediyim kimi və anlamalıyıq ki, bu sırf olaraq cəmiyyət olaraq bizim üzərimizdə olan məsələdir. Biz nə qədər tələb eləsək də, sosial şəbəkələrdə nə qədər qapanmalara etiraz eləsək də, əgər vəziyyət gəlib həmin o səhiyyənin böhranı həddinə çatırsa, yataq problemi, tibb işçisi problemi həddinə çatırsa, dövlət məcburdur, dövlət bunu qapayacaqdır. Hazırda 3-cü dalğa anlayışı başlayıb və görürük Avropanın öndə gedən ölkələri qapanıblar. Aciz. Yəni o ölkələr ki, insanlar orada səhiyyə turizmi var hətta. Yəni təkcə öz ölkələrinə yox, başqa ölkələrinə səhiyyə başqa ölkələrin vətəndaşlarına səhiyyə baxımından xidmət ediblər. Yataq sayları, tibb işçiləri, peşəkarlıq, infrastruktur və yaxud da deyək ki, səhiyyə infrastrukturu kifayət qədər güclüdür, amma qapanırlar. Niyə? Çünki məsuliyyətsiz bir cəmiyyət olanda qapanmaq məcburiyyətindəsən sən. Çünki dediyim kimi, səhiyyə bir böhran yaşayacaqsa, əgər xəstəxanada yataq sayı azalacaqsa, o vəziyyətdən çıxmağın yolu bizi evə qapatmaq olacaqsa, dövlət bunu eləyəcək. Çünki o yatağı boşaltmalıdır. Çünki o yatağı boşaltmasa, sabah kimsə bu virustan evində əziyyət çəksə və dünyasını dəyişsə, bu artıq dövlətin, hökumət strukturlarının, səhiyyə sisteminin üzərində növbəti bir etiraz prosesi başlayacaq. Halbuki burada qurumların heç bir günahı yoxdur. Yəni, bilirsiniz mi? Əcəb yaxşıdır. Vətəndaş maska taxmaq istəmir və ya aylarla eyni maskanı istifadə edir, təhlükəli bir şərait yaradır. Daha sonra da biri öldü, biri xəstələndi, qapanma oldu, sərt karantin rejimi, o dəqiqə qurumları ittiham edirlər. Yəni, burada məsələ bundan ibarətdir. Bəzən biz sosial şəbəkələrdə bunu da görürük, deyirlər, modul tipli xəstəxanalar, əgər problem yox, çoxaldaq. Modul tipli xəstəxananı da çoxaltmaq olar, ingiliyasiya cihazını da çoxaltmaq olar. Yaxşı, bəs bu səhiyyə işçisini haradan tapaq? Yəni, bu hər ölkədə məhdud sayda olur da. Elə bir şey yoxdur. 800 milyon ölkənin hər bir vətəndaşın 10 milyonluq ölkədə deyək ki, əmək qabiliyyətli və hər gün çölə çıxan, hər gün sosial məsafə saxlamaq imkanında olan 4-5 milyon insan var. 4-5 milyon insanın hərəsinin başının üstünə bir polis qoymaq olmaz axı. Və ya bir həkim. Burada məsələ ondadır ki, həkim məsələsi ümumiyyətlə katastrofikdir. Çünki bununla bağlı hətta dövlət başçısı da öz çıxışlarında bildirdi. Ayrı-ayrı sizlər də, bizlər də, aylar artıq ildi keçikdir. Biz həkimləri danışdırırıq. Bu xəstəliyin yəni bu virusun spesifikası və bu virusun təhlükəliyi ondan ibarət ki, burada bir xəstə ilə bir həkim deyil. Bəzən 10 həkim məşğul olmaq olur. Çünki virus bədəndə inkişaf elədikcə müxtəlif orqanları sıradan çıxarmağa başlayır. Həmin orqanlar, deyək ki, ağciyərdə problemlər yaranır, müəyyən dərmanlar verilir. Həmin dərmanlar böyrəyi sıradan çıxarır. Böyrəyi sıradan çıxaranda artıq dializ aparatları işə düşür və bu cür ürəyə problem yaradır və bunlar isə başqa-başqa həkimlərin, başqa-başqa ixtisas sahiblərinin görəcəyi işdir. Yəni bir xəstənin üzərində 10 həkim işləməli olur və bu boyda bir heyət. Heç arada yoxdur, dünyanın heç bir ölkəsində yoxdur. Dediyimiz kimi, məsələn, dünyada səhiyyə turizmi ilə məşğul olan ölkələr belə bunun qarşısında kritik vəziyyətdə aciz qaldılar və onlar da yolu qapanmalarda, məhdudiyyətlərdə, küçüyə çıxma ilə bağlı yasaqların qoyulmasında və yaxud da insanların... Var ölkələrdə, Avropa ölkələrində, yəni Amerikada, Türkiyədə davam eləyir bu məhdudiyyətlər, hələ də davam eləyir. Hələ də davam eləyir, restoranlara getməklə bağlı vaxt məhdudiyyəti var, küçüyə çıxmaqla bağlı vaxt məhdudiyyəti var. Yəni, hansı cəmiyyətlər ki, məsələn, Avstraliya elan elədi, onlar artıq bu problemi aşdılar. Necə aşdılar? Çünki orada insanlar və açıq şəkildə bunu baş nazirləri də dedi, başqaları da dedi, insanlar şəxsi gigiyena və sosial məsafə məsələsində... Salih xanım, qalib gəlirlər. Yaponiyada eyni, Yaponiyada eyni oldu. Bəli, çünki buna əməl eləməlidirlər. Yəni, biz buna əməl eləməsək, heç bir inzibati resurs, heç bir səhiyyə infrastrukturu bunun qarşısında davam gətirə bilməz. Çünki domino effekti ilə siz tutmuşsunuzsa ailə üzvlərinizə, ailə üzvləriniz onların əhatədə olduğu, digər ailə üzvlərinizə, burada ancaq bir dənə yol qalır, yəni qapanma və məhdudiyyət. Biz bunun olmasını istəmiriksə, hər birimiz şəxs olaraq ancaq buna əməl eləməliyik. Deməli, Salih xanım, məsələ nədir? Tutalım, biri xəstəlik tutur, dövlət hesabına da müalicə olmurlar bu öz yerində. Daha sonra gəlir antiteli nəzarətdə saxlamaq. Bunun üçün deyirlər ki, niyə biz hər dəfə getməliyik, pul verməliyik, antiteli yoxlatdırmalıq. Yaxşı, antitellə maska qiymətinin görün nə qədər fərqi var? Bəli.
bir antitel analizini müəyyən etmək üçün onun qiymətinə bəlkə də bir 100 dənə maska almaq. Maska almaq mümkün. Elə ondan sonra maskanı alın, vaxtı-vaxtında dəyişin, gigiyena. Bilirsiniz, bu mənə nəyi xatırladır? Yəni qanuna olan münasibət bizdə fərqlidir. Mən bunu bütün bizim azərbaycanlılara şamil etmirəm. Məsuliyyətli insanlarımız da var təbii ki, amma əksəriyyət toplum budur. Yəni müşahidələr ancaq bunu göstərir. Sosial şəbəkələr bunu göstərir. Dediyim kimi, qaydalara hörmət eləməklə qaydalardan qorxmaq arasında fərq var. Yəni biz buna hörmət eləsək və başa düşsək ki, bu bizim özümüzə lazımdır. Yenə deyirəm, mən bunu bir neçə dəfə demişəm, bir daha da deyək. Bu qapanmalar, bu məhdudiyyətlər dövlətə lazım deyil, hökumətə lazım deyil. Bəli. Hökumət, dövlət bundan itirir, bəli, heç bir şey qazanmır. Bəli. Yəni, biz bu dövlətə sağlam işçi kimi, sağlam vətəndaş kimi, işçi kimi, iş qabiliyyəti, əmək qabiliyyəti yerində olan işçi kimi lazımdır. Hökumət baxımından baxsaq, bu cür baxsaq, dövlət baxımından da baxsaq, sağlam vətəndaş kimi həyatı yaşayır. Bəli, və bütün qurumlar. Biz işləyə bilmiriksə, bəli, əmək qabiliyyətimiz itir. Əmək qabiliyyətimiz itirsə, işləyə bilmirik. İşləyə bilmiriksə, bir yeni bir məhsul yarada bilmirik, dövlətə vergi verə bilmirik və inkişaf getmir. Bu bir. Vətəndaş olaraq isə hələ bu prosesdə bizim xəstələnməyimiz dövlətə itkidir. Çünki dövlət hesabına olunur müalicələrin hamısı və dövlət hesabına olunduğuna görə, yəni bu dövlətin büdcəsindən gedir. Halbuki dövlət həmin vəsaiti tamamilə başqa bir inkişaf layihəsinə həsr eləyə bilərdi. Açıq danışaq, görün, indi bu koronavirus dövründə dediyim kimi Azərbaycan bununla bağlı ən yaxşı infrastrukturu quran ölkələrdən doğrudan da biri oldu. Laboratoriyalar dərhal gətirildi, yəni dünyanın heç kim buna hazır deyildi, hamı bir şok keçirilirdi. Laboratoriyalar gətirildi, modul xəstəxanalar gətirildi, quruldu, infrastruktur quruldu. Hələ ekspertlər, mütəxəssislər, mütəxəssislər nə qədər davam elədi və hələ də gətirilməsi davam edir və indi vaksin gətirildi 4 milyona qədər, yenə davam edir və bütün bunların hamısı dövlətin hesabınadır, dövlət büdcəsinin. Görün, nə qədər milyonlarla vəsait getdi. Halbuki həmin vəsait başqa bir inkişaf layihəsinə həsr oluna bilərdi. Hələ bu arada bizim bəli, 44 günlük vətən müharibəmiz oldu. Görün, bəli, biz nələrdən yəni, keçirik. Bəli, yəni bu dövlət üçün çox önəmli idi ki, həmin vəsaiti başqa bir, yəni bu günləri əgər amma biz vətəndaş olaraq bunu eləməsək, tutaq ki, işğaldan azad olmuş ərazilərimizdə infrastruktur qurulmasına ehtiyac var, düzdürmü? Amma əgər bu günləri vətəndaş burada xəstələnirsə, dövlət məcburdur ki, bura fokuslansın, vaksin sayını daha da artırsın, deyək ki, dərman sayını daha da artırsın, hər bu virusa yoluxmuş xəstənin müalicə xərclərini artırsın. Amma bütün bunlardansa daha yaxşı şəkildə qorunmaq olar ki, həmin vəsait başqa yerə yönəlsin. Yəni, bu qapanmalar dövlətə heç bir şey vermir. Əksinə, dövlətdən alır. Baxın, dövlət bu müddət ərzində nə qədər işsiz vətəndaşa sosial müavinətlər ödədi, nə qədər iş yeri bağlanmış, məcburi bağlanmış sahibkarlara iş yerləri üçün bir dəfəlik vəsaitlər ödədi və bu bir dəfəlik vəsaitlər 3-4 dəfə təkrar-təkrar ödədi. Bu milyonlarla vəsait deməkdir. Yenə həmin vəsaitlər daha uğurla, daha inkişaf etmə, başqa bir sahənin inkişafına yönəldilə bilərdi. Dövlət buradan yalnız itirir və qəti şəkildə maraqlı deyil və maraqlı olmadığına görə də həm bizim dövlət məmurlarımız, həm dövlət başçımız özü nümunə göstərir. Hansı bir qapalı məkana daxil olursa, mütləq orada strelli şəkildə çıxarır, özünün maskanı taxır və nümunə göstərir və yaxud da hər hansı bir tədbirdə olan bütün dövlət rəsmilərini biz bu cür görürük. Bizim bütün mediamız bir ildən artıqdır bu cür təbliğat aparır və əlbəttə ki, biz bu xətti davam elətdirməliyik media olaraq. Hər kəs davam elətdirməlidir və ümumiyyətlə mən indi bəzən görürəm sosial mediada və s. bəzən biz çağırışlar edirik. Elə məktəblərin özündə indi baxın, təhsil hamımız üçün çox vacibdir. Çox, çox. Amma axı məktəblərdə yoluxma sayı artanda və istəyir uşaqlar olsun, istəyir oradakı müəllimlər olsun, bu qaydalara əməl etməyəndə məcbur olaraq nə olur? Yenə də təhsil məcburi saxlanılır. Çünki bir məktəbdə 3, 5, 10 yoluxma varsa, əgər bu saxlanılmasa, bir həftə ərzində bu olacaq 300-500. Və bu dinamikanın qarşısında dayanmaq mümkün deyil. Bu çox tez halda bütün təhsil sistemini bürüyə bilər. Ona görə də təkcə təhsil sistemi yox, evə gedir, bütün cəmiyyətə. Ona görə məcbur olaraq
valideyndə qapanma olur və biz hər birimiz valideyn kimi o qapanmaların bizim övladlarımıza nə qədər baha başa gəldiyini bilirik. Heç kim bir də 7-ci sinif oxumayacaq, heç kim bir də 8-ci sinif oxumayacaq. Reallıq bundan ibarətdir. Bir il təkcə bizdə yox, bütün dünyada təhsil üçün itirilmiş ildir. Yəni online infrastruktur təhsildə bunu toparlamaq çox çətin olacaq. Çox uzun illər alacaq. Dünya bunun gələcəkdə görəcək. Yəni biz nə qədər də desək, təkcə bizim ölkəmizdə yox, dünyanın heç arasında təhsillə bağlı ayrı-ayrı epizodlar ola bilər. Bir ölkədə daha yaxşı, bir ölkədə daha pis, müəyyən qədər daha inkişaf eləmiş onlayn təhsil infrastrukturu ola bilər. Amma ümumilikdə dünya onlayn təhsil infrastrukturuna keçməmişdi axı. Və buna görə də bir daha çağırış bundan ibarətdir ki, biz özümüz cəmiyyət olaraq qapanmamağa maraqlı olmalıyıq. Biz özümüz cəmiyyət olaraq gigiyena qaydalarına əməl eləməyə, hər gün steril maskalardan istifadə eləməyə, xüsusi qeyd edirik ki, steril və gigiyenik qaydalar əməliyə maskalardan istifadə eləməyə bağlı çağırışları media olaraq çoxaltmalıyıq ki, bu qapanmalar baş verməsin. Təşəkkür edirəm, Vüsalə xanım. Qeyd edim ki, studiyada qonağım, əməkdar jurnalist, APA Media qrupunun rəhbəri Vüsalə xanım Mahir qızı idi. Bizim 20 dəqiqə ərzində söhbətimiz, daha düzü çağırışımız maskadan istifadə və istifadə etdiyiniz maskaları tez-tez dəyişdirmək üçündür. Unutmayın ki, qarşıdan 8 mart gəlir, Beynəlxalq Qadınlar günüdür və ictimai nəqliyyatda qadağalar olacaq. Mən düşünürəm ki, bunun da səbəbkarı bizik. Maskaya məsuliyyətsiz yanaşan insanlar. Eyni zamanda Novruz bayramı gəlir, kütləvi toplaşmalar. Yəni, burada da əgər sərt karantin rejimi işə düşəcəksə qurumlar tərəfindən, inanın ki, bunun da səbəbkarı bizik. Uzun sözün qısası, əgər dünən biz 319 yoluxma, bugün 345 yoluxma idi, qalxan hər bir yoluxma sayında, onun artmasında səbəbkar biz özümüzük. Ona görə də düşünürəm ki, vətəndaş məsuliyyəti burada çox önəmlidir. Sağ olun, salamat qalın.